Salyanda isə piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Ələt Astara magistral yolunun Xıdırlı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Kənd sakini 33 yaşlı Sadıq Mustafayev yolu keçmək istəyən zaman onu maşın vurub. Piyada aldığı ağır xəsarətlər nəticəsində həyatını itirib. Sürücü hadisə yerindən qaçıb. Faktla bağlı araşdırma aparılır.